Hatir, Yaradan Suresi Mekke'de nazil olmuştur, 45 ayadır. Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla الحمد لله فاطر السماوات والأرض جاعل الملائكة رسلا جاعل الملائكة رسلاً أولي أجنحة مثنى وثلاث ورباع يزيد في الخلق ما يشاء İnna muha ala kulli şeyin kadir. Həm göyləri və yeri ilk dəfə, öncədən nümunə olmadan yoxdan yaradan. İki qanadlı, üç qanadlı, dörd qanadlı mələkləri Yaradılış aləminin idarə olunması və vəzifələrin yerinə yetirilməsi aləmində vəhv və ilham işini icra etmələri üçün elçilər edən tək olan Allah'a məxsustur. O yaradılışda istədiyini artırar və varlıq aləmində yayar. Çünki Allah hər şeyə qadirdir. ما يفتح الله للناس من رحمة فلا ممسك لها وما يمسك فلا مرسل له من بعده وَهُوَ الْعَزِيزُ الْحَكِيمُ الله'ın insanlar üçün açdığı hər hansı bir rəhmətin, mənəvi və maddi rəhmətlərin qarşısını alacaq heç bir kəs ola bilməz. Qarşısını aldığı bir şey isə ondan sonra bir açacaq kəs ola bilməz. Yenilməz qüvvət ذا حكمة صاحب ادر أودر: يا أيها الناس اذكروا نعمة الله عليكم هل من خالق غير الله يرزقكم من السماء والارض لا اله الا هو فأنا Ey insanlar! Allah'ın size olan nimetlerini yada salın. Meğer yeganı olan Allah'tan başka ele bir yaradan var mı ki size göyden ve yerden ruzu versin? Ondan başka bir tanrı yoktur. Ele ise haktan nece وان يكذبوك فقد كذبت رسل من قبلك والى الله ترجع الامور Eğer seni taksib etseler, kemgin olma. Hakikaten senden önce de Peygamberler təksib olunmuştur. Mükafata ve cezaya layık olan bütün işler, Ahiret gününde Allaha taraf kaytarılacaktır. Ya إن وعد الله حق فلا تغرنكم الحياة الدنيا ولا يغرنكم بال lahil zorr Ey insanlar şübhəsiz Allahın dirilməy və cəza barədə olan vədi haqdır. Belə isə məbada dünya həyatının zahiri görünüşü və ləzzətləri sizi aldatsın. Və məbada o çox hiyləgər olan şeytan sizi Allahın mühlet verməsi və bağışdaması ilə aldatsın. إن الشيطان لكم عدو فاتخذوه عدوا إنما يدعو حزبه ليكونوا من أصحاب السمع zair Həqiqətən şeytan sizin düşməninizdir. Belə isə onu özünüzə düşmən bilin. Həqiqətən öz dəstəsini ona uyanları cəhənnəmin alovlu odunun əhlindən olmağa dəvət edir. الذين كفروا لهم عذاب شديد والذين آمنوا وعملوا الصالحات لهم مغفرة وأجر Kâfirler için şiddetli bir azab vardır. İman getirenler ve yakşı işler görenler için ise bağışlanma ve büyük bir mükafat vardır. Efe men is əmanləri onun üçün zinətләнmiş olan və onları gözəl görən bilən bir kəs həqiqəti görən mömin kimidirmi Əsla belə deyil. Çünki Allah bəşəri dəvət edib, dəlilləri təqdim etdikdən sonra istədiyini azğınlıqda buraxar və istədiyini doğru yola yönəldər. Belə isə mebâd onlara göre olan tesüfler ve kederler üzünen canın elden gede. Allah onların ne ettilerini bilendir. وَاللّٰهُ <Sessizlik> الَّذ۪ي سَحَابًا سقناه إلى بلد ميت فأحيينا به الأرض بعد موتها كذلك النشور Buludu hərəkətə gətirən küləkləri göndərən Allahdır. Biz onu buludu, ölmüş bitkiləri qurumuş bir torpağa tərəf sövğəttik və onunla o torpağı öldüdükdən sonra dirildirdik. Müxtəlif bitkilərin toxumlarını cücərtdik. Qiyamət günü dirilmə də belədir. Torpağın köksündə parçalanıb dağılmış bədənlərin zərrələrini hərəkətə gətirərək onları bir-birləri ilə birləşdirəcək və dirildəcək mən kən cəss, şərəf, şan, izzət, qüdrət və qələbə istəyirsə bilsin ki, bunlar birbaşa Allah'a məxsusdur və bunları ondan istəməlidir. Pak sözlərdən ibarət olan təvhidə və əqidə usullarına etiqad onun dərgahına tərəf yüksələr və pak sözü isə yaxşı əməli yuxarı qaldırar. Hilegerrilikle pis iş görenler Üçünse şiddetli bir azap vardır. Onların hileleri puç ve tasirsizdir. Vallahu <Sessizlik> khalaqakum min turabin thumma min nutfatin thumma جعلكم أزواجا وما تحمل من أنثى ولا تضع إلا بعلمه وما يعمل onsu min umrihi illa fi kitab allah Allah sizin ilk baba ve nenenizi vasitəsiz olaraq və möcüzəli bir tərzi ilə torpaqdan yaratdı. Sonra onların nəsli olan sizləri nütvdən yaratdı. Allah sizi Adəmin nəslini əvvəlcə torpaqdan, sonra nütvdən yaratdı. Bu zaman sizi erkək və dişi cütlər etdi. Heç bir dişi onun izni olmadan hamilə olmaz. ve bari hemlini yere koymaz. Kitabda, lövh-ü yazılmadan, hiçbir yaşlı kese, uzun ömür verilmez, ve hiçbir kesin ömründen azaldılmaz. Hakikaten bunlar, Allah için asandı. <laughs> وترى الفلك فيه مواخر لتبتغوا من فضله ولعلكم تشكرون اكي دانز دانزة اخشار olan بوي چaylar و اسلا بير ليني ديلدر Bunun biri paç, şirin və susuzluğu yatırandır. Nuşçanlıqla içilir. O birisi duzlu, şor və acıdır. Onların hər birindən təzə ət, balıq və s. yeyirsiniz və taxtığının zinətləri çıxarırsınız. Allahın lütfündən və nemətindən ruzi axtarmağınız üçün gəmiləri orda Dənizin kökşünü yara yara üzen görərsən. Bəlkə şükürdəsiniz. Geniş və əhatəli olan insan ruhu mömində və kafirdə hər ikisi xeyir işlər və bəşərə xidmətlər göstərsələr belə iman və əxlaqi faydalar və həqiqət baxımından eyni deildir. ذلكم الله ربكم له الملك والذين تدعون من دونه ما يملكون من قطمير الله جيجاني جندوزا قطار gündüzü də geciyə qatar. Tədriclə və yer kürəsinin əyilməsi ilə birini azaldar və digərini artırar. O günəşi və ayı öz əmrinə rəğm etmişdir. Onların hər biri özünün məxsus perpendikulyar və dairəvi hərəkətində müəyyən bir müddət üçün hərəkət edər. Budur sizin Rəbbiniz olan Allah hər bir şeyin Haqiqi mülkiyyət i və varlıq aləminin hakimiyyəti ona məxsusdur. Onun yerinə çağırdıqlarınız həqiqətdə qurma çərdəyinin qabığına belə malik değildirlər. İn <Sessizlik> tədə'un lə yəsmə du'a سمعوا ما استجابوا لكم ويوم القيامه يكفون بشرككم ولا ينبئك مثل خبير Sizin dəvətinizə eşitməzlər və əgər eşitsələr, mələklər, cinlər və bəşər müqəddəsləri kimi tanrılar sizə cavab verməzlər. Cavab vermək güdürətləri, yaxud cavab vermək haqqları yoxdur. Qiyamət günü şərikliyinizi inkar edəcəklər və heç kəs səni dünyada və axirətdə onların halından Acah ve haberdar olan Allah kimi haberdar etmez Ya eyühen nasu entumul fuqara ila Allah Allah o, anlıyan, hamiddir. Ey insanlar, sizin hamınız Allah'a möhtacsınız. Allah isə heç kəsə möhtac deyil. Onun sifətləri və işləri öyülmüşdür. O, bəşərin xaliqi, qoruyucusu və ruzi verənidir. Beləliklə, məxluqlar tamamilə möhtac, o isə əsla möhtac deyil. İn yəşə yuzhizkum və yəti bi xalqin cədid. Əgər istəsə sizi aradan aparar. Ve yeni bir məxluq vücuda gətirər. Və mə zəlikə <Sessizlik> aləllahi bi aziz. Bu iş Allaha çətin və ağır deyildir. Və nə təzir və zirətun və وان تدع مثقله الى حملها لا يحمل منه شيء ولو كان ذا قربا انما تنذر الذين يخشون ربهم بالغيب واقاموا الصلاه ومن تزكى فإنما يتزكى لنفسه وإلى الله المصير. Günah yüküyle yüklenmiş hiç kes, diğerinin günah yükünü götürmez. Hiç kes dünyada başkasının işine göre cezalanmaz, və axirətdə də onun cəzasını çəkməyə məruz qalmaz. Əgər günahla yüklənmiş bir kəs onun günah yükünü daşımaq üçün başqasını, hətta yaxın qohumunu çağırsa, o yükdən heç bir şey daşınmaz. Sən ancaq öz Rəbbindən gizlində qorxan və namaz qılan kəsləri qorxudursan və kim həqiqətə Əxlaq və əməldə paçlıq axtarsa, ancaq öz xeyrinə paçlıq axtarar. Hamının dönüşü Allah'adır. Və mayastavil a'mva'l-basir. Çorla görən eyni deildir. Möminlər və kafirlər bərabər değildirlər. Və <Sessizlik> nurlu ma tu lənur. Nə zülmətlə nur, cəhalət, küfr, əxlaq və əməl çirkabları ilə elm, iman və fəzilətləri eynidir. Və lən lillu lən hubb Ne de çöleceğiyle yandırıcı isti. Güzel mükafatlar ve şiddetli cezalar da eyni olmaz. Ve <laughs> yusmi'u ve iman ehli olan beyin ve kalp dirileriyle de küfür ve cehalet ehli olan Fikr və qəlb ölüləri eyni deyillər. Şübhəsiz Allah istədiyi kəsə dinin dəvətini qəbul etdikdən sonra dini və insani təkamül yollarını eşidtirər. Sən isə əsla qəbir əhlinə eşidtirə bilməzsən. İn entə illanəbi Sen yalnız bir korkudansan helâlik dövüşe emir olunmamsan ve onların kalbini eşittirmeye de memur değilsen Inna وَمِنْ أُمَّتٍ إِلَّا خَلَا فِيهَا مَنِ حَقَّتَنَا بİZ SƏNİ HAQLA, ƏQLƏ, HİKMƏTƏ, RƏHMƏTƏ VƏ XİLQƏTİN TAM QURULUŞUNA UYGUN OLARAQ MÜƏMİNLƏRƏ MÜJDƏ VERİCİ VƏ KƏFİRLƏRİ QORXUDAN PEYĞƏMBƏR OLARAQ GÖNDƏRDİK Hele bir ümmət olmamışdır ki, onların içindən qorxudan bir peyğəmbər, yaxud onun məsum vəsisi və ya salih bir alim gəlib getməmiş olsun. Və in yukezibu kəfan qadə Əgər səni təkzib etsələr, təəccüblü olmaz. Həqiqətən onlardan qabaq olanları Allah rəsullarını da təkzib etdilər. Halbuki peyğəmbərləri onlara möcüzələr və peyğəmbərliyin aydın dəlillərini və məsləhət, nəsihət və ırfan yazıları və şəriətin aydınlıq bəxş edən yayan kitabını gətirmişdilər. Ümmə axdətul-lezinakəfuru Fekeyfekənənətir Soraysa kafir olanları cəza olaraq yaxaladım. Belə isə bax gör ki, mənim onlara qarşı rəftarım necə oldu. أَلَمْ تَرَ عَنْ Allahın göydən suyu, yağış, qar və dolu şəklində nazil etdiyini görmürsənmi? Biz onun vasitəsi ilə yerdən müxtəlif növlü, sinifli və rəngli meyvələr çıxartdıq. Dağlardan müxtəlif rəngli, ağ, qırmızı, qara rəngli yollar, yer kürəsinin üzərindəki dağlardan rəngarəng silsilələr və dağlarda da Rengara yollar yarattı insanların, heyvanların və davarların da müxtəlif növ və rənglərdə olanları vardır. Bəli. Allahın güdrət və hikməti belədir. Allahdan öz bəndələri içərisində ancaq alimlər qorxar. Həqiqətən Allah hər bir işdə yenilməz güdrət sahibi və bağışlayandır. إِنَّ الَّذِينَ يَتْلُونَ كِتَابَ اللَّهِ وَأَقَامُوا الصَّلَاةَ وَأَنفَقُوا مِمَّا رَزَقْنَاهُمْ وأنفقوا مما رزقناهم سرا هو الذي جعلكم خلائف في الأرض فمن كفر فعليه كفره ولا يزيد الكافرين كفرا أُرِهُمْ عند ربهم الا مقتا ولا يزيد الكافرين كفرهم الا خسارا Allahın kitabını daim oxuyan və namaz qılan, ruzi olaraq onlara verdiklərimizdən Allah yolunda gizli və aşkar xərcliyənlər əsla kasadığı və ziyanı olmayan bir ticarətə ümidvardılar ki, Allah onların mükafatlarını mükəmməl şəkildə əta etsin və öz lütfündən onların mükafatlarını artırsın. Çünki o Çok bağışlayan, qədir bilən və təşəkkür şükr edəndir. Vallazi <laughs> ohayna ileyke minel beyne innallaha bi'ifadihi la khabir basir ya peyğamber kitabdan sənə vəhyi etdiyimiz özündən əvvəlkiləri səmavi kitabları və ilahi şəriətləri təsdiq edən bir haqqdır həqiqətən Allah bəndələrindən xəbərdardır The honor of your elders. ثم أورثنا الكتاب الذين اصطفيناه من عبادنا فمنهم

və islam əhli olaraq seçdiklərimizə miras verdik. Onlardan bəzisi ümmətin günahkarları özünə zülm edər. Bəzisi ümmətin adilləri və əməli salih adamları mötədil, bəzisi isə Quranın varisləri olan ümmətin məsumları Allahın yaradılış izni ilə bütün xeyirlərdə irəli keçənlərdi. Bəli, bu kitabın mövcudluğu, məsumların və əməli salih şəxslərin varlığı ümmət üçün böyük lütfdür. Cən daxil olacaqları əbədi cənnətlər onların mükafatıdır. Orda qızıl bilərziklər və incilər ləzinetlənəllər. Orda libasları da ipəy dən olar. və qulul hamdilləzii əfəfən İnnə rəbbənə ləğfurun şukr. Bədiyəllər. Dünyada qəm-güssəni bizdən uzaq edən Allaha həmd olsun. Həqiqətən bizim Rəbbimiz pislikləri bağışlayan və yaxşılıqlar müqabilində qədir biləndir. الذي أحل دار المقامة من فضله لا يمسنا فيها نصب لا يمسنا فيها نصب ولا يمس Suna fiha nurub Elə bir Allah ki öz lütf və kərəmi ilə bizə daimi iqamətgah olan mənzillərdə yer verdi. Orda bizə nə bir əziyyət yetişər və nə də bir yorğunluq üz verər. والذين كفروا لهم نار جهنم لا يقضى عليهم فيموتوا ولا يخفف عنهم من عذاب Kæn væn iken ejiz kul kəfur Cafer olanlar üçün cehənnəm odu vardır. Orda nə onların ölümünə hökm olunar ki ölsünlər və nə də əzabları yüngülləşdirilər. Bəli, biz hər bir kafir və nankora beləcə cəza verəcəyik. وهم يصطرخون فيها ربنا اخرجنا نعما صالحا غير الذي كنا نعمل اولم نعم ما يتذكر فيه من تذكر وجاءكم النذير فذوقوا فما للظالمين من ünsür Onlar orada dağat feryad edəllər Ey Rəbbimiz bizi buradan çıxart ki indiyə də etdiklərimizdən fərqli olaraq yaxşı işlər görək onlara deyiləcək Məğer sizə nəsihət qəbul etmək istəyən kimsənin öyüd nəsihət ala biləcəyi qədər ömür vermedikmi və sizə bir qorxudan peyğəmbər gəlmədi mi belə isə dadın cəhənnəmin əzabını əsla zalimlərin dadına yetən olmaz innalloha alimul geybis sema vəl ard İnnehu alimun bi dhatis sudur. Həqiqətən Allah göylərin və yerin qeybini biləndir. Orda hər hansı bir şuur sahibinin fikr əhatəsindən və hisslərindən gizlin olan hər şeyi bilir şübhəsiz. O sinelerde olanı da bilendir. وَمَا تُجِزَوْنَا اِلَّا مَا كُنْتُمْ تَعْمَلُونَ Sizi yeryüzünde, geçmiştekilerin can işinleri eden O'dur. Kim kafir olsa, küfrü O'nun özünün ziyanınadır. Kafirlerin küfürleri Rabbi yanında onlara gazabdan başka bir şey artırmaz. Kafirlerin küfürleri onların yalnız ahiret ziyanını artırar. قل ارايتم شركاءكم الذين تدعون من دون الله اروني ماذا خلقوا من الارض أروني ماذا خلقوا من الأرض أم لهم شرك في السماوات أم آتيناهم كتابا أم لهم شرك في السماوات أم السماوات أم آتيناهم كتابا فهم على بينة منه بل إن يعد الظالمون بعضهم بعضا إلا Ya Peygamber de Allah'ın yerine çağırdıklarınız şeriklere dikkatle bakmışsınız mı? Mene gösterin görüm onlar yerden neyi yerdeki mevcutlardan hansı bir növü yaradıblar? Yoksa onların göylerde, göylerin yaradılışı korunub saxlanılması ya idare olunmasında Allahla bir şərikliyi mi var yahud onlara ilahi bir kitab mı vermişik ki onların Allahla şərikliyi barədə ordakı bir dəlil sübuta istinad edirlər belə deildir əksinə zalimlər bir-birlərinə yalnız aldadıcı vədlər verirlər إِنَّ اللَّهَ يُمْسِكُ السَّمَاوَاتِ وَالْأَرْضَ أَنْ تَزُولَا وَلَئِن زَالَتَا إِنَّ أَمْسَكَهُمَا مِنْ ahdim min ba'di innahu kana haliman ghafura şebəsiz allah göyləri və yeri varlıq aləminin nizamından çıxmaması və zavala uğramaması üçün qoruyub saxlayır Və əgər onlar zavala uğrasa və yolundan azsa, əsla ondan Allahdan başqa onları heç kəs qoruyub saxlaya bilməz. Əlbəttə ki, o həmişə halim və bağışlayandır. Və aqsəmu billahi cədaimə lamma ja'a awzun nziru ma zaadahum illa nufura müşriklər onlara bir qorxudan peyğəmbər gələcəyi təqdirdə peyğəmbər göndərilmiş ümmətlərdən biri olmaqdan əlavə ümmətlər içərisində Hamıdan daha artık düz yolda olacakları barada Allah'a çok mühkem ant içmiştiler. Ama onlara bir korkudan peygamber geldiği de bu onlara haktan uzaklaşmak ve hakka nifretten başka bir şey artırmadı. İstikbâran fil ardı ve ولا يحيق المكر السيء إلا بأهله فهل ينظرون Bu onların yer üzünde təkəbbür göstərmələri məkr və hiylələri ucbatından idi. Pis əməl, məkr, hiylə yalnız öz əhlini bürüyər. Meğer onlar keçmişdəkilər barədə ilahi sünnədən, qanundan başqa bir şeymi gözləyirlər ki, qəfil bir əzabla kökləri kəsilsin? Ya peyğəmbər Sen Allah'ın sünnesinde, koyduğu gayda kanunda hiçbir değişikliği tapmazsan. Ve velem yesiru fil ardi fe yamburu keyfe kâne âkibetul min قبلهم وكانوا أشد منهم قوة، وما كانوا. Məğer onlar yer üzündə gezib dolanıb özlərindən öncəkilərin aqibətinin necə olduğunu görmürlərmi Halı bu ki onlar bunlardan daha qüvvətli idilər Göylərdə və yerdə Allahı aciz qoya biləcəyi heç bir qüvvə yoxdur O hər şeyə qadirdir <Sessizlik> İnsanları etdikləri günahlara görə cəzalandırsaydı, yer üzərində heç bir canlını diri qoymazdı. Lakin Allah onun əzəli ilmində təyin edilmiş, lövh-i mehvuzda sabit olan müəyyən bir müddətədək təxirə salır. Əcelləri yetişdikdə Allah bəndələrinin halını görəndir və hər kəslə əməlinə uyğun rəftarla edəcəyidir.